Əziz vətənlər, xahiş edirəm bu videonu hər kəs paylaşsın və bütün Azərbaycan görməlidir bu videonu. Bir neçə gün öncə əsgərlərimizin ermənlər 4 dənə əsgərlərin üzərinə 50-dən çox ermənnini göndərməsi və əsgərlərimizə o biaburtçu şəkildə çurban kimi döyülməsi artıq siz bilirsiniz. İndi isə bu gün daha dəhşətli məlumat almışam. Deməli, o gün döyülən əsgərlərimizi ermənlər çox pis hala salıb. Onlar dövlət saray xidmətinin əsgər və zabitləridir. Üslərinə işiyiblər. Həmin dövləyin əsgərin birinin 30 upla diz üstə ağzına avtomatı soxublar. Ağzın püskünə qoyublar. O qədər vurublar qundaqdan ağzını dağıdıblar. Digər 2 nəfəri uzadıblar, şalvarını çıxarıb götünə, götünə tәпişliyiblər. Palatadakı yeməkləri üstlərinə töküblər. Nəyi var döyüblər. Birinin bədəni güərir, pis gündədir. Sonra dala qabağa qaçırdırmışlar, məzəəlmişlər. Hospitala qoymıb əsgərləri aparsınlar, çünki hospitalda adam çoxdur. Tez yarılacaq da hər yerə. Elçin Quliyev qoymıb. Üç həkim göndəriblər onlara baxsın. Elçin Quliyev göndərib, gizlədəb məsələni. Bax bu biabırçılığı. Elçin Quliyev e, bu gün də İlham Əliyev Elçin Quliyevi çağırıb bildirib ki, təcili get yeni tikilən Dövlət Səlahiyyətli Xidmətə Hospitalının ikisinə başvur. Sonra dalını dağıdıb radd olacaqsan, deyə sənin dalını dağıdacam deyib. İndi baxın sonrasına baxın. Hospitalı Elçin Qul, bax bu hospitaldır, dəyərlilər vətənlər. 2012-ci ildən bu o spitalı yanında bir demək hospital var yanında, yanında. Hələ 2012-ci ildən bəli Dövlət büdcəsindən Milyardlarla pul ilə Elçin Quliyevini hələ tikmiyib. Elçin Quliyevin belə bir planı var. 20 milyon hazırlayıb göndərəcək prezidentə. İlham Əliyev oğraş arvadını bu pula satan oğraqdır İlham Əliyev. Ay hə, ordumuz görün kimlərin əlində də. Elçin 20 milyon pul verəcək, ondan sonra səsin kəsiləcək, yenə vəzifədə qalacaq orada. Nə isə 20 milyon hazırlayıb göndərəcək prezidentə və ona görə vəzifədə qalsın. Həm avqustda hospitalın açılışına prezidentə iştirak etsin. Bundan başqa Elçin bu xiyar Elçin Quliyev təzə tema fikirləşib. Dövlət əskirlərindən sonra belə şəkillər paylaşır. Gəl bu əskirlərin qeydinə qalır. Bundan başqa dəyərlər vətənlər. Bir də bayraq söhbəti var. Amma ruslar boymur. Hansı ki Elçin Quliyevin 5 kilometrlik bayrağı Deməli 20-metrelik bayrağı şüşəyə gətizdirmək istəyir bu xiyar. Ruslara bir dəfə deyiblər, ruslar qoymuyub. Ay bəlad, öz ölkəmizə rusdan icazə alıb öz torpağımızda. Hələ danışıqlar deyir, tədbiri 15 iyunda keçirmək istəyirlər. Yəqin ki ruslara pul verib tədbiri keçirəcəklər, amma hələ ki rus icazə vermir. Dəyərli vətənlər, əscərimizin lüt soyundururlar, diz üstə çökdürürlər. Hani bəs biz qalib orda idik? Qalib ordunun əskərin zabitin bu gün dizi üstə çöşdürürlər. Azərbaycan xalqı, nəyə gözləyirsən sən, hə? Niyə bax elə niyə? Ha bu Ermənistanda olsaydı, ən azından Ermənistan Müdafiə Naziriyin, Dövlət Sərəx hizmetinin gedib binasını yumurta atəşinə tuturlardı. Amma biz bunu da elə bilmirik. Çünki biz ancaq öz götümüz hələ ki, İlham Əliyev gəlib götümüzü qayırmayıb. Əş, əskərdir də, hə? Azərbaycan əskəri də o cəhənnəm olsun. Qoy o rəskərin ağzına versinlər orada ermənlər. İlham elə verdirsin əskərimiz rasına. Əskər bizim namusumuz, torpaq bizim namusumuz. Kimin qorğuna? Ham üçün namus bu gün öz ailə üzvlərindən ibarətdir. Bizim eləndən daş çağımıza. Hələ ilham elib gəlib bizi anamızı, bacımızı qayırmayıbdı. Hələ belə davam eləyin. Başqa ölkə ermənlərdə belə şey olsaydı. Ermənistan müdafiə nazirini Dövlət xidmətinin binasını başlarına uçurmuşlar. Amma bu əsgərlərə gördünüz nələr eləyiblər? Əməli başdı iyrənc hərəkətlər eləyibl əsgərlərimizə qarşı. Sən hələ yat Azərbaycan xalqı. Sən hələ yat. Bilmirəm. Allah səbrimizi kässin. Belə oğraq kimi yaşamaqdan söz ölməli.